Bismillahirrahmanirrahim. İmamlardan kəramlar verilişində sizinlə inşallah. Dördüncü imamımız İmam Səccad əleyhissalam hədislərin birində belə buyurur. Hər günah qəlbdə bir qara nöqtə yaradır. Tövbə isə onu silir. Günah insanı ağırlaşdırır. Amma tövbə etmək, o günahdan tövbə etmək insanı yüngülləşdirir. Allahın mərhəməti hər pas təmizləyir. Allahın mərhəməti hər pas təmizləyir. Qəlbin qaraldığını hiss edəndə tövbə ilə onu nurlandır, onu işıqlandır. Həqiqətən də günahlarımızdan tövbə etmək insanı paçlayır və ilahi nura tərəf bir addım yaxınlaşdırır. Allahın verəmizə cəlalına xatir ki, bizlərə möhlət versin ki, günahlarımızdan tövbə eləyək və Allah tərəf qayıdaq. Əstəğfirullahə Rəbbi və etûbü ileyh.